Bugündən karantin rejimində biraz da yumşalma oldu. Günlərdir bağlı qalan qeyri-ərzaq mallarının satışını həyata keçirən ticarət obyektləri və əhaliyə məişət xidmətləri göstərən digər obyektlər açıldı. Ən çox açılışı gözlənilən yerlərdən biri də geyim mağazaları idi ki, artıq bu obyektlər də müştərilərini qəbul etməyə başlayıb. Belə desək, artıq 45 gündür həsrət sona çatdı. Elə bununla bağlı mağazalardakı vəziyyət necədir ilk gün? Bu barədə bizə məlumatı əməkdaşımız Nərmin Kərim verəcək. Salam Nərmin, hər vaxtın xeyirli olsun. Hər vaxtın xeyirli olsun, Leyli. Nərmin, nə deyə bilərsən? Alıcılara çox mu rast gəldin? Mağaza sahiblərinin fikirləri necədir? Ümumiyyətlə, alıcıların, satıcıların nə kimi fikirləri və təklifləri var? Leyli, sənin də qeyd elədiyin kimi bugündən artıq sərt karantin rejiminin tətbiq edildiyi bir sıra şəhər və rayonlarda istehsal, ticarət və xidmət obyektləri öz fəaliyyətini bərpa elədi və biz səhər saatlarından başlayaraq paytaxtın müxtəlif yerlərində öz müşahidələrimizi aparırıq və səhər saatlarından başlayaraq ticarət obyektləri toz torpaqdan belə demək mümkünsə təmizləndi və müştərilərin qarşılanması üçün hazır hala gətirildi və əksər dükanlar artıq öz ilk müştərilərini qarşılayıblar və artıq günorta saatlarıdır. Yenə də alıcı fəallığı yaşanır və biz belə deyək bir məlumatda nəzərinizə çatdırım ki, mağazalar qapalı qaldığı müddətdə əksəriyyəti onlayn satış həyata keçirdirdilər və belə demək mümkünsə sifarişləri çatdırırdılar və biz az öncə mağaza sahibləri ilə ünsiyyətdə olduq. Onlar üçün ənənəvi satışla onlayn satış nə kimi fərq elədi deyə suallarımız var idi və onların sözlərinə görə onlayn satış həyata keçirilsə belə alıcı fəallığı daha çox SMS icazələrin ləğvindən sonra və müəyyən yumşaldılmaların ləğvindən, müəyyən yumşaldılmaları həyata keçirildikdən sonra yaşanırdı və təbii biz bu barədə axşam saatlarında təqdim edəcəyimiz reportajda daha ətraflı məlumat nəzərinizə çatdıracağıq. Mağazaların açılması ilə bağlı yaşanan həyəcan onların belə deyək də müştərilərini qarşılaması üçün hazırlıq prosesini axşamki reportajda daha ətraflı diqqətinizə çatdıracağıq. Leyli. Təşəkkür edirəm Nərmin, minnətdaram ətraflı məlumatın üçün. Xatırladım ki, bizimlə canlı bağlantıda əməkdaşımız Nərmin Kərim idi.